Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayru nasirin ve mu'in ve sallallahu ala rasulihil amin. Amma ba'd rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Ve hakkı Fatıma ve abiha ve ba'liha ve baniha ve sirril mustav. دع فيها حمدك اللهم نعم المولى ونعم الهادي ونعم الوكيل نحمده ونستعينه ونستغفره ونتوب إليه. Allah Muhammed Ali Muhammedin hürmetine xatir bu mübarək günləri madam-əl ömür bərəkəti ilə bir yerdə əlimizdən almasın. Bizi günahlarımıza görə bu nemətlərdən məhrum eləməsin. Bizi həqiqi tövbəkarlardan qərar versin. Axır aqibətimizi xeyrlə sona çatdırsın. Özünün rizayəti olan işləri bizə lütf eləsin. Özünün razılığı olmayan işlərdən bizi uzaq eləsin. Məxsusən Allaha anda verirəm bu mübarək günün ehtiramına xatir, ibadət və itaətin şirinliyin, günahların və xətaların da acılığın bizə ruzi eləsin. Mübarək bir gündür, cümə günüdür. Allahdan istəyirik. Allah bizi cümə günündə zuhur eləyən şəxsiyyətin intizarını çəkməyə müvəffəq eləsin. Əhli intizar olmağı Allah bizə ruzi eləsin. Əgər biz həqiqətən əhli intizar ola bilsək, Allah bizim iki dünya xeyrimizi bizə lütf edəcək. Əgər doğrudan biz zuhurun intizarını gözləməsək, aləmdə haqq və ədalətin əleyhinə təbliğ aparanlarla, təbliğat edənlərlə heç bir fərqimiz olmayacaq. Hər kəs istəsə aləmdə haqq ilə yaşasa, hər kəs istəsə bu cəhanda həqiqətlə yaşasın, gərək onda zuhurun intizarını çəksin. Əhli intizarın əməli forması olsa, insan dünyada düz yaşayacaq və haqqı və həqiqəti başa düşəcək. Və illa insanın xoşbəxtçiliyinin əlindən getməsi qaçılmazdır. Bizim keçən cümə Həzrət İmam Sadiq ağanın ən məsuliyyətli hədisinin, o bizə tapşırdığı ən xüsusi bir tapşırıq ki var idi, o bizim üçün önəmli, daha mühüm bir məsələ idi. O ən önəmli məsələnin ikinci hissəsində qalmışdıq və müvasatul əxi fil mal. Gərək qardaşlarınla malını aranda bərabər böləsən. Qardaşlar deyəndə məsələ burada, yəni müsəlman və mömin əhlindən gedir. Burada həm qardaşlardan gedir söhbət, həm bacılardan. Yəni o ümumiyyətcə ayələrdə və hədislərdə o qardaş sözü işlənəndə, kişi sözü işlənəndə məsələ burada, yəni tək bir kişi təbəqəsinə aid deyil. Sadəcə o hər hansı bir müraciətdə cins forması deyiləndə əvvəl kişi önə keçir. Bu cəhətdən, yəni başqa cür düşünülməsin ki, onda belə çıxır ki, bir nəfər fəqir kişi var, acından ölür. Ona hər hansı bir yardım eləmək olur. Bir dənə fəqir xanım var, ona yardım eləmək olmur. Xeyr, məsələ bu deyil. Yəni məsələdə o kişi deyəndə qadın da onun içində gedir. Məsələn, bu cəhətdən kişi ünvanı müraciətdə deyilir. Yəni müsəlmanlar arasında ədalətli olasan və hər nəyin var onlarla nə edəsən? Bərabər böləsən, amma biminnət. O Səid ibn Rəbi ki var idi ya, bilirsiniz Peyğəmbərin o Məkkədən Mədiniyə hicrət eləyəndə Ənsar cəmaatı, özü Ənsardan idi bu, öz qəbiləsinin də böyüklərindən idi. Səhv eləmirəmsə Bəni Haris qəbiləsinin də ağalarından idi, ağsaqqallarından idi. Həzrət Peyğəmbər gəldi Məkkədən hicrət elədi Mədiniyə, bilirsiniz müsəlmanlar arasında o qardaşlıq əqidi oxutdurdu ki, o çox məruf bir tarixdir, çox məruf bir məsələdir ki, yəni hamı bunun barəsində məlumatı var ki, necə ki Peyğəmbər əleyhissalam ilə özün ki qardaş elan eləmişdi orada ki, əlbəttə özdə hər kəsi öz həmtayı ilə Peyğəmbər qardaş eləyirdi ya, iman cəhətləri də bəzən nəzərə alınırdı burada. Bəzən yox, ümumiyyətdə ki, hər kəs kimlə uyğunlaşa bilər. O qardaşlıq əqdi ki var, indi bizdə də var da, məsələn, adam var, onlar görsən, öz aralarında bir qardaşlıq əqdi oxutdururlar. Onun da müəyyən məsuliyyətləri var. Biri bundan ibarətdir ki, əlaqələr çox kəsilməməlidir. Yəni, məsələn, hər hansı bir fərqli ölkələrdə yaşasa da, ən azından telefon əlaqəsi indiki zamanla desək də, yəni indiki o vasitələrlə
və yaxud məsələn özü üçün hər nə dualarda istəyə, həmin o əqd elədiyi qardaşı üçün də onu istəyə. Məsələn ziyarətlərə gedəndə özünü ondan öz savabını ondan müştərək eləyə. Belə-belə məsələlər mühüm şərtlərdir. O zaman ki o həmin Səid ibn Rəbi o gəldi məsələn. Ya Rəbi ibn Səid olar ki, o adların yerində səhv eləyərəm. Hər halda bu böyük səhabə ki, Peyğəmbər Məkkədən Mədinəyə gələndə o müsəlmanlar arasında bir qardaşlıq əqdi oxutdurmuşdu. Abdurrahman ibn Ofla da bunun qardaşlıq əqdini oxutdurmuşdu. Düzdür, Abdurrahman ibn Of sonradan Həzrət Əli əleyhissalamın haqqını tapdalayanlardan oldu. İşimiz bu deyil. Məsələ burada həmən o Mədinədə o Bəni Haris qəbiləsinin böyüyünün o hər şeyin bölməyindən gedir söhbət. Qardaşlıq əqdi qurulan kimi götürdü Abdurrahman ibn Ofu gəldi evinə. Dedi, bilirsən, mənim sərvətim çoxdur. Hər nə desən və burada hər nəyim var, səninlə böləcəm. Bəzi məsələlər var ki, o bərabərçiliyə riayət ediblər. Mən istəmirəm burada deyəm. Çünki bu cəmiyyətin bəzən elə məsələləri olur ki, həqiqətən biz qınaqdan, nəğuzubillah, o iraddan çəkinmirik ya. Məsələ budur ki, bəzən götürüb ondan görürsən, o mövzunun o hissəsini, bu hissəsini kəsib ondan böyük həqiqətən problemlər yaradırlar. Amma həqiqət bundan ibarət idi ki, amma elə deyəcəm də bunun bu hissəsini ki, o Abdurrahman ibn Of ki, Məkkədən Mədiniyə gələndə aləsiz gəlmişdi, hər şeyin Məkkədə qoyub gəlmişdi, heç nəyi ki yox idi. O həmən Rəbi ibn Səid ya Səid ibn Rəbi, həmən o səhabə gəldi, onu götürdü, gəldi evinə. O malı ki, dedi, səninlə mən öz aramda ədalətlə böləcəm. Heç Abdurrahman ibn Of da deyir, götürməmişdi. Dedi, sən mənə buranın ticarəti ilə məni tanış elə, məni bir dənə yönləndir, narahat olma. Mən elə bir dənə şanslı tacirəm ki, əlimi daşa da atsam oradan nə edəcəm? Qazanc əldə eləyəcəm. Deyir, hətta buna bir sən nə dedi? Dedi, mənim xanımlarım ki çoxdur, mən xanımlarımdan birin təlaqın verəcəm. O müəyyən hədd ki var, o iddə bitəndən sonra sən onunla izdivac eləyərsən. Baxın, düzdür, bu sözün bəzən çox ixtilafını çıxardıblar. Bəzən mən yadıma düşür ki, bir dəfə bu sözü bir televiziya səviyyəsində çıxartdılar. Böyük bir, yəni qınaq ünvanında, böyük bir məzəmmət ünvanında, nə? Amma reallıqdır, tarixi həqiqətdir bir dənə. Dansaq da bu cürdür. Yəni bunu gizlətməklə ələnə gətiririk. O zamanın şəraiti onu tələb eləyib. Ki, bunlar aləsiz, uşaqsız, bir əynindəki libaslarından başqa heç nələri olmayıb. O cür gəlmişdilər. Yəni, baxın, bu qədər riayət eləyə bilirdi. Bu adam dedi ki, mən hər nəyim var səninlə böləcəm. Malımı, sərvətimi səninlə bölürəm. Abdurrahman ibn Of da dedi ki, xeyr, istəmirəm. Amma baxın, bu adamın dəyərinə, bu adam hər nəyi var da Allahın yolunda verməyə razı oldu. Ki, Peyğəmbər ki, bu qanunu məndən tələb edir, bu mənim üçün faydalı bir qanundur. Yəni, Peyğəmbər ki, bu işi məndən istəyib, bu mənim üçün xüsusi bir dəyərdir. Yəni, minnət vurmadan, heç bir minnət olmadan, heç bir təmənna olmadan. Keçən cümə biz bir dənə rivayət demişdik. O İmam Muhammed Təqi əleyhissalamdan idi. Ki, biz onu İmam Rızadan demişdik. Fərq eləməz, imamların hansının barəsində o mətləb ki, ələ gəlir, eyni həqiqətdir, sadəcə ad olaraq məsələn fərqlidir. İmam Muhammed Təqi əleyhissalamdandır. İmam Rıza əleyhissalamın yanında bir nəfər var idi. Qoy elə adını da mən təbərrükən deyim. Yəsmə ibn Həmzə nəql eləyir. Yəsmə ibn Həmzə deyir, biz İmam Rıza ağanın qapısındaydıq, oturmuşduq ağanın evində ki, ağaya suallar müraciət olunurdu. Bir qrup dəstə-dəstə gəlirdi, ağadan halal və haram barəsində soruşurdular. Deyir, bu vaxtda bir nəfər gəldi, özdə İmam Rıza əleyhissalamın Xorasanda olan vaxtı deyildi ya, İmam Rıza ağanın Mədinədə olan vaxtı idi ki, hələ o vaxtı sürgün olunmamışdı Xorasana, məcbur gətirilməmişdi Xorasana. Deyir, gəldi İmam Rıza ağanın yanına bir nəfər Mədinədə, biz evində oturmuşduq, ağaya salam verdi, ağa mən Məkkədən qayıdıram, yolda da pulumu itirmişəm. İndi mən getməliyəm Xorasana. Mənim üçün bir miqdar pul verəsən, mən qaydam Xorasana. Orada çatandan sonra sədəqə verəm sizin adınızdan. Çünki mənim ki imkanım yaxşıdır, mənə sədəqə düşməz. Deyir, ağa dedi ki, əyləş. Allah səni bağışlasın, Allah sənə kömək olsun. Əyləş. Deyir, ağa başladı cəmaatın suallarına cavab verməyə. Bir müddətdən sonra deyir, bizə dedi ki, icazə verin, mən keçim otağa. Deyir, Süleyman ki var idi bizdən orada oturanlar, dostlardan, yaxınlardan. Cəfəri var idi, Mədinədə imamın ən yaxınlarından idi. Deyir, o Süleyman dedi ki, ağa buyurun. Deyir, ağa keçdi içəri bir müddətdən sonra qapının arxasından dedi ki, o Xorasanlı kişi hardadır? Bu tərəfdən ki, o bizdən əyləşmişdi. Dedi ki, ağa mən buradayam. Dedi, yaxın gəl. Yaxın gəldi, ağa dedi, buna 200 dinar pul verdi. Dedi ki, bunu götür, gedərsən, çatarsan mənzilinə sağ salamat Xorasana, heç bunu da mənim adımdan sədəqə verməzsən.
Narahat olmayasan yəni. Deyir, nəsə bu ki, imamdan bunu qəbul elədi, çıxdı. İmam keçdi, yenidən bizim yanımızda əyləşdi. Deyir, o Süleyman sual elədi ki, ağa, sizin bu qapı arxasından bu pulu verməkdə məqsədiniz nə idi? Özdə buna yol pulundan çox siz pul verdiniz, əlavə bəxş elədiniz. Deyir, hətta imam bunu verəndə dedi ki, Xorasanlı, nə sən məni görmüsən bundan sonra, nə də mən səni. Nə sən məni tanıyırsan bu mövzuda, nə də mən səni. Deyir, ağa biz keçəndə ki, otağa bu Xorasanlı getdi, bu Süleyman soruşdu, ağa, səbəb nə idi ki, sən bunu qapının arxasından verdin? Bir halda ki, sən bunu görmüsən, bu da səni görüb. Ağa dedi ki, mən istəmədim ona əlimlə pul verəndə, o ehtiyacını ödəyəndə onu xarlığın üzündə görəm. Buna diqqət elədim ki, istəmədim o məni görə. Allah deyir, əgər bir nəfər təmənnasız ola, yəni xəlvətində bir Allahın özünə görə bir dənə yaxşılıq eləyə, sədəqə verə, Allah onu 70 dənə həccin ziyarəti ilə bərabər tutar. 70 həccə bərabərdir. Bir nəfər xəlvətdə günah eləsə, bağışlanmağa layiqdir. Allah onu bağışlayacaq. Bir nəfər aşkarda günah eləsə, xarlığı nə olacaq? Sabit olacaq. Deyir, ağa dedi ki, gərək insan verdiyin belə təmənnasız verə, bir minnət verə. Day təmənna ummuya, day ondan bir şey eləməyə. O İmam Sadiq əleyhissalam deyir, oğluna dedi ki, evimizdə nəyimiz var artıq? Dedi ki, ata, evimizdə artıq 40 dinarımız var. Dedi, gətir onu ver, çıx küçüyə, məhəlliyə. O sədəqiyə müstəhəq olanlara ver. Deyir, dedim ki, bundan başqa ki, ağa, evdə bir şeyimiz qalmayacaq. Dedi, narahat olma, apar ver. Deyir, onu ki, vermişdi, bir müddətdən sonra deyir, heç bir neçə gün çəkməmişdi ki, ağıya 400 dinar ki, gətirmişdilər. Deyir, ağa dedi ki, oğluna ki, gördün sən 40 dinar verdin, bir neçə gündən sonra Allah neçə misli bərabərin verdi? 400 min dinar. Gördün neçə misli bərabərin verdi? 400 dinar özür istəyirəm verdi. Dedi ki, yəni əgər Allah üçün eləsən, Allah heç vaxt nə eləməyəcək? Onları sizdən, yəni sizin əlinizi boş saxlamayacaq. Mən yadıma düşüb bir dəfə danışmışdım ha, axır zamanlarda Kərbəlanın imam cüməsinə bir nəfər gəlir, etiraz edir ki, mən bilirsiniz nə qədər gələn bu ziyarətçilər üçün sizin sözlərinizdən, o məsumlardan dediyiniz hədislərindən eşitdiyimdən gətirdim imanımdan nə qədər pul xərcləmişəm bu ziyarətçilərə. İndi özüm düşmüşəm fəqirliyə. Dedi ki, mənə bunun cavabını verməsən, səndən şikayət eləyəcəm Allaha. Mütləq abrını aparacam ki, bunların danışdıqlarının heç biri düz deyil. Bunlar sadəcə elə bizi təşviq ediblər yaxşılığa. Bir gün möhlət almışdı. Sübhdən qabaq Həzrət İmam Hüseyin ağanı görmüşdü yuxusunda. Demiş ki, ağa falan kəs, o bizim zəvvarlarımız yolda pul xərcləyənə deyərsən ki, o qızın ki yıxıldı, yüksək o mərtəbəli, yüksək hündürlük yerdən ki, o vəziyyətdə ki düşdü yerə, sağ o saləm ki yerində qaldı. Heç bilirsən onun başı yerə dəyəndə, onun başının altına əl uzadan kim idi? Deyərsən o qızın necə salamat qaldı? Bəyəm sənin verdiklərin əvəzsizmi gedir? Bəyəm sənin verdiklərin səbəbsizmi gedir? Ki bəzən insan görürsən elədiyinin mislin oxşarın gözləyir. Amma Allah ondan üstünün bəzən verir. Amma insan zahirən bəzən onu görə bilmir. Bəzən insan orasını düşünə bilmir. O bir nəfər var idi, İmam Sadiq əleyhissalamla bunların torpaq bölgüsü var idi. Deyir, günü özü müəyyən elədi. İmama dedi ki, filan gün, filan saatda bölgə eləyəcəyik. Gəldi həmən gün, filan saat çatdı, o müəyyən elədiyi gün və saatda bölgə elədi. İmam Sadiq əleyhissalamın o torpaqdan mənfəəti oldu. Deyir, əlim vurdu əlinə, dedi, heç belə xeyirsiz gün və saat görməmişdimi? İmam Sadiq ağa soruşdu ki, filanı niyə? Nə idi bu işin səbəbi ki, sən bu işə xeyirsiz baxdın? Dedi, mən bilirsən də münəcciməm, elmi nucumla məşğulam. Yəni, indiki müasir dillə desə, astronomiyadan xəbərim var. O işlərin, o sistemindən xəbərim var. Hesaplamışdım, bu günün, bu saatında mən mənfəəti çox götürməliyəm. Necə oldu ki, sən məndən çox götürdün? Deyir, İmam Sadiq ağa təbəssüm elədi. Dedi ki, istəyirsən sənə Cəddin Peyğəmbərdən bir söz deyim? Dedi ki, bəli. Dedi, Cəddin Peyğəmbər deyib, istəyirsən gününün o nəslərin, o yəni, belə deyim, uğursuzluğun aradan aparasan, səhər evdən çıxanda sədəqə ver. Sübhdə sədəqə ver. İstəyirsən şam vaxtının, axşamının o nəslərin ortadan aparasan, o belə deyim, xoşa gəlməz zərərlərin axşam sədəqə ver. Mən sübhdə evdən çıxanda sədəqə vermişdim. İndi gördüm mənim sədəqəm sənin o elmin ucumundan
sənin o elmindən daha fəzilətlidir, daha üstündür. Yəni insan doğrudan bir dənə sədəqə verər minnətsiz, Allah onun əvəzini verər. Həzrət Peyğəmbər deyir, sədəqə insanın bəlasını uzaqlaşdırar. Amma o sədəqə yox ki, sədəqə verənin abrını aparasan. O sədəqə yox ki, ondan sonra sənə bir qürur verə. Elə biləsən səndən daha başqası yoxdur. Bir sədəqə ki, minnətsiz ola. Bir mal ki, sən möminlərin arasında böləcəksən, onu gərək nə eləyəsən? Doğrudan minnətsiz eləyəsən. Əlin bir şeyə çatar, sənin bir kəlmən, bir nəfərin doğrudan haqqın, qəsb olunmuş haqqın özünə qaytarar, ya itirilmiş abrın, ya gedəcək abrının qabağında bir xət çəkər, gərək mömin sən onu neynəməyəsən, əsirgəməyəsən. Möminlərin xüsusiyyəti bu olar ki, möminlərin ehtiyaclı vaxtı bir kəlməsi onun dərdinə dərsə, gərək onu əsirgəməyə. Bir kəlmə sözü belə onun həyatında onun üçün bir xeyrə səbəbdirsə, gərək onu neynəməyə, əsirgəməyə. Adam var bir xoş təbəssümü ilə insanda bir dənə ruhiyyə yaradır ki, insanın ağlına gələn pis fikirlər düşdüyü bir o ruh düşkünlüyündən amanda qalır. Bunlar mümkündür. İnsan hər nə qədər ki, nəyimiz var biz insanlara bəxş eləyə bilərik ki, ondan Allah bizdən razı olar. Biz də o yollarla imanımızda və yolumuzda sabit olarıq. Allah deyir, bunu əsirgəməyin. Əgər bu şeyləri əsirgəsəz, biləsiz, aqibətdə iman müşkülü yaşayacaqsınız. Mümkündür, ölüm vaxtında siz iman problemi yaşayasınız. Ömrünüzün axir saatlarında imanınızla imtihan olunasınız, amma üzü ağ çıxmayasınız. Bu məsələləri bu başdan necə baxmayasınız məsumlar deyib, kiçik baxmayasınız. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.